Bu gün Bakıda Türk dili dövlətlərinin əməkdaşlıq şurasının informasiya və media üzrə məsul nazirlərinin və yüksək vəsifli rəsmilərinin 3-cü toplanmasına hazırlıq məqsədlə işçi qrupunun 8-ci iclası keçirilib. Toplantı çərçivəsində digər məsələlərlə yanaşı türk dili ölkələrində baş verən hadisələr barədə yerli və beynəlxalq səviyyədə məlumatlandırmanın artırılması istiqamətində birgə fəaliyyətin gücləndirilməsi, informasiya və media sahəsində 2021-2022-ci ilə rahat edən fəaliyyət planı, türk dili dövlətlərinin tarixi və mədəniyyətinə aid bədii və ədli filmlərin çəklişi. Media ekspertləri üçün təlim kurslarının və mübadilə proqramlarının reallaşdırılması kimi məsələlər müzakirə olunub. Qeyd edək ki, Sabah Türk dili dövlətlərinin əməkdaşlıq şurasının İnformasiya və Media üzrə məsul nazirlərinin və yüksək vəzifə rəsmilərinin 3-cü toplanısı baş tutacaq. Aprelin 11-ində isə nümayəndə heyəti Azərbaycanın işğaldan azad olunmuş Ağdam şəhərinə və Gəncə şəhərinə səfər edəcək.